Demek Microsoft'un təqdim elədiyi Excel Expert sertifikatı ilə bağlı sualların izahına baxırıq. Üçüncü chapter'ın ikinci hissəsində Excel Expert 3.2 adlı faylı açıb, hansı ki bu faylları bu videonun açıqlama bölməsində link var, oradan yükləyə bilərsiniz. 3.2 adlı faylı açıb, tapşırıqların izahına başlayırıq. Demek tax rate şitində olan sualların izahına bakacağız. B18 xanasında bir formula yazmalıyıq. Formula C9, baxın bu hissedən F15'e kadar bu hissini, daha doğrusu bu hissini C9 F15 hissesine hat eləməlidir. Formula nədir? Formula deyir ki, B17 xanasındakı dəyərə əsasən tax rate'i gətirib burada yazmalıdır. Yəni bu faizi yazmalıdır. Baxıram nəyə? Əvvəlcə mən hansı funksiyadan istifadə eləməliyəm, onu təyin edirəm. Təbii ki, mənə income, yəni buradakı income hissəsində bu is over. Yəni bu hissədən söhbət gedir. Bu dəyərin qarşılığı olaraq bu faizi gətirməliyəmsə, VLOOKUP funksiyasından istifadə edəcəm. Deyəcəm VLOOKUP, deyirəm bunu tap, vergül, bu cədvəldə tap və mənə dördüncü sütundakı məlumatı gətir. Burayı isə hələ ki sıfır və ya false yazıb enteri klikləyirəm. Bu oldu mənim sualımın həlli. Amma mən baxıram ki, nəticə etibarilə məndə inan xətası alındı. Niyə? Çünki axtardığım, bax, bu hissədə 50 min nəticəsi yoxdur və 50 minin qarşılığı mənə burada tapa bilmir. Amma burada əslində mahiyyət nədir? Bu deyir ki, misal üçün 37.650, 91.150 arasında olan nəticə 25% olmalıdır ki, 50 min də bu aralığa təsadüf edir. Bu kimi tapşırıqlarda konkret bir dəyər yoxdursa, mən VLOOKUP-un sonuncu parametrinə 0 yox, 1, yəni false true ötürməliyəm. Nəyə görə? Bax, burada yazılı false, exactness, yəni tam uyğunlaşdırma. Tam uyğunlaşdırma olur ki, nə varsa onu verir. Yoxdursa sənə nəticə etibarilə inal xətası verir. Hansı ki, bayaq gördüyümüz kimi. Yox, 1 və ya true yazıb enteri klikləsəm, mənə özündən kiçik nəticələrin içərisindən ən böyük nəticəsini qaytarır. Yəni 50 mindən kiçik nəticələrim hansılardır? Bu nəticələrdir və bunun içərisindən ən böyük nəticə budur. 37.650. Onun da nəticəsi nədir? 25.000 nəticəsini qaytaracaq. Yəni dəqiq dəyər olmadıqda VLOOKUP-un sonunda sıfırdan yox, birdən istifadə edəcəyik. Discount Schedule hissəsində, yenə Discount Schedule bölməsində D3, D10 diapazonunda bir formuladan istifadə eləməliyəm. Formula mənə nə etməlidir? B13, baxın, baxaq hardadır. B13, C14. Yəni bu cədvəldən unit order-ə görə faizləri gətirib tapmalıdır. Yenə təyin edirəm nəyi, burada hansı funksiyadan istifadə edəcəm. Gördüyümüz kimi axtarış edəcəyim cədvəl üfüqi formadadır. Bayaqkindən fərqli olaraq. Üfüqi formadadırsa, deməli mən burada axtarış funksiyalarından olan H lookup, yəni horizontal lookup funksiyasından istifadə edəcəm. H lookup yazdım. Lookup value olarak bunu ötürdüm. Virgül. Temporary bunu ötürdüm. Ve dərhal ötürən kimi sabitləyirəm. Çünkü mən bunu aşağı seçməliyim. Eğer mən bunu sabitləməsəm ve funksiyamı aşağı seçəndən sonra eni alındı. Sonradan yeniden qayıdıb sabitliyini aşağı seçsəm. Artık bu mənə bal itkisi vermiş olacaq. Çünkü ilk baştan da dediğimiz kimi imtihanın bir neçə triki var. Ve o triklerden biri mən sizə demişdim. İmtihanda əsas məsələlərdən biri bir şeyi iç cəhətdən doğru yazmaqdır ki, sən yüksək nəticə əldə eləyəsən. Hə, yazdıq F4. Sabitlədik F4 ilə. İkinci sətirdəki məlumat lazımsa 2 yazıram və hələ ki yenə 0 yazıb enteri klikləyirəm bəli. Okay, baxın yenə alındı. Yoldaşlar, mən burada iç cəhətdən eyni qayda ilə bu tapşırıqda da iç cəhətdən səhv yazma səbəbim odur ki, axtarış və istinad funksiyaları, xüsusilə H lookup və ya VLOOKUP olsun, bu tip tapşırıqlarda funksiyalarda demək olar ki, Excel istifadəçiləri 0 yazıb enter klikləməyə əlləri vərdiş eləyib. Mən iç cəhətdən səhv yazıram ki, siz bunun səhv olduğunu başa düşəsiniz. Və nəyə görə səhvdir onu izah eləməyə çalışıram. İndi biraz əvvəl dedik ki, iç cəhətdən doğru yazmaq lazımdır, amma özümüz səhv yazırıq. Bu istifadəçilərdə biraz çaşqınlıq yarada bilər. Xeyr. Burada aslında 0 yox, 1 olmalıdır. Sadəcə 0 yazma səbəbim, eyni qayda ilə bundan əvvəlki tapşırıqda da 0 yazma səbəbim sizlərə o 0-ın yanlış olduğunu izah eləməkdir. Hə, nəyə görə belə alındı, eyni alındı? Səbəb odur ki, yenə eyni qayda ilə. Konkret burada 20 nəticəsi yoxdur. 0,4 aralığı 20%-dir, 4,24 aralığı 40%-dir. Bu formada aralıqla verir. Və 20-nin özü 4,24 aralığına aiddir. Yəni 40 nəticəsini almağı üçün mən sonda bura 0 yox, 1 yazıb, yəni true. Gəlin bu dəfə true yazaq. True yazıb, enter klikləməyim kifayətdir ki, mənə həmin nəticəni versin və funksiyamı aşağıya çəkirəm. Lazım olan nəticəni əldə eləmiş oldum.
Parts worksheet'ində tapşırığın izahına baxırıq. Bu nə deyir? Deyir, parts worksheet'ində B3 xanasında yenə bir formula yaz. Formula A7 H14'de aktarmalıdır nəyi? B1 enter et in the cell B1 B1 ve B2 xanasında olan değerlerin kəsişməsində olan məlumatı. Aslında bu sheet'in bu tapşırıqların mahiyyəti belə başa düşürəm ki, sizlerin lookup referans funksiyasıyla bağlı bilik ve bacarıqlarınızı yoxlamaqdır. İmtahanda da H lookup, V lookup, index ve match. Yalnız ve yalnız bu 4 lookup referans funksiyası imtahan silabusunda var ve imtahanda size düşür. Biz bir tapşırıqda V lookup, bir tapşırıqda H lookup, indi buradaki tapşırıqda da artık index match'i belə deyək də, praktikasını icra etmiş olacağız. İndeks məhz bildiğimiz kimi axtarış etmək üçün mükemmel bir funksiya kombinasiyasıdır. VLOOKUP'dan farklı olarak hem sağdan sola, hem de soldan sola doğru axtarış edə bilir. Ne edirəm? Bərabər indeks yazıram. Bütün cədvəlimi ötürdüm. Dediyi kimi. A7H14, vergül. Match yazıram. Deyirəm ki, part number budur. Bunu axtarsın burada. Və nəticə etibariyle 0 versin. Vergül. Və indeksimin kolumnam hissəsində də gəlib bir match yazdım. Bu dəfə deyirəm, kostu axtar. Kostu harada axtar? Başlıqlarda axtar. Və 0 mötərizə, indeks mötərizəsini bağlayıb. Enter yazdıqdan sonra 10,47 dolar nəticəsini verdi. Bu nə deməkdir? D 708. Baxın. D 178 daha doğrusu. Harada da D 178. Bu hissə ilə cost. Baxın, ikinci field name cost'dur. Cost'un kəsişməsi nə verir? 10,47 nəticəsi mənə gətirib burada yazmış oldu. Yəni, mən əgər buradan cost field name, misal, mən istəyirəm ki, D178 nömrəli adamın description'ını gətirin. Buradan description'ını seçsəm, baxın, gəlib bu nəticəni burada yazdı. Yox, bu description'ın mənim nəyin description'ı gəlsin? Dəyişirəm, deyirəm ki, misal üçün, A182 nömrəli adamın. Buradan A182 seçsəm, bax, gəlib həmin o description'ı bura yazmış olacaq. Yəni, nəticə etibarilə funksiyamız budur. İndeks mahiyyəti nədir? Mənə verilən cədvəldə sətr və sütunların kəsişməsinə uyğun məlumatı axtarıb, rahat formada tapa bilirəm. Bu dərsimiz bu qədər. Növbəti dərslərdə görüşərik. Sağ olun, salamat qalın.